44 günlük Vətən müharibəsi zəfərimiz və qələbəmizdir. Bu müharibədə Azərbaycan ordusu öz gücünü düşmənə nümayiş etdirdi. İşğalçı ermənlər məhz bu müharibədə böyük itki verərək Azərbaycan torpaqlarından iti qovan kimi qovuldular. Bu zəfər Azərbaycan əskərinin, zabitin in sayəsində qazanıldı. Onların vətən sevgisi bizə bu qələbəni yaşatdı. Bu yolda şəhidlər verdik, qazilərimiz oldu. Ucarın Alpot kəndindən olan xüsusi təyinatlı qüvələrin Sirə şəhid kəşfiyacı Kərim Məhəmməd oğlu Əliyev də bizə zəfəri yaşadan qəhrəmanlarımızdandır. O, zəfər mübarizəmizin qəhrəmanlarından birinə çevrildi. Zəfər çalan ordunun əskəri oldu. Qələbəyə doğru addımlayan Azərbaycan ordusunun sıralarında olmaq isə özü ayrı bir şərəf idi. Kərim Əliyev də bu şərəfli yolun yolçusuna çevrildi. Hələ vaxt ilə ali məktəbə daxil olmaq şansını geridə qoyub, əlinə silah almaq, düşməni torpaqlarımızdan çıxarmaq onun ən böyük amalına çevrilmişdi. Böyük qələbədə onun da payı oldu. İşə başladığı gündən də öz iş yoldaşlarının rəğbətini qazanıb. 2020-ci ilin müharibə başlanan günündən uşaqlarla birlikdə müharibəyə başlayıb. Onun müharibədə işləşrak etdiyi dəyildir, yalnız bizdən ya dörd çirə danışıb hər dəfə danışanda bu kəlməni deyib ana şəhid olsam ağlama başını düşdürdüt axırıncı dəfə danışığı oktyobrun 18-ci olub Füzuli istiqamətində gedən gərgin döyüşlər zamanı xüsusi təyinatlı qüvələrin kəşfiyacı gizirə Kərim düşmənə bir kəşfiyacı kimi ağır zərbələr vurdu. 44 günlük Vətən müharibəsində şəhidliyin zirvəsinə ucalmaqla tarix yazdıq idilərimiz. Məs bu qəhrəmanlığın sayəsində vətən torpağı indi azad nəfəs alır. Bir neçə düşmən məhv edildikdən sonra ə, ayağından vurulmuş və özünə Yoldaşların köməkliyi ilə sarğı qoyaraq və yenidən döyüşə qatılmışdı. Kərimin e, yaralanmasına baxmayaraq heçcürə mümkün olmamışdı ki, onu geri qaytarsın öz yoldaşları, zabitləri. Və orada e, Kərim qəhrəmanlıq göstərərək irəliləməyə başlamışdı. Və düşmənin sängərinə daxil olaraq orada bir neçə düşmanı məhv etmişlər. Vətən də Kərim Əliyevin qəhrəmanlığını hər zaman yüksək qiymətləndirir. Şəhidimiz Vətən uğrunda Cəbrail Xocavənd və Füzulinin azad olunmasına görə medallarla təltif edilib. Şəhidlərimiz qəhrəmanlıq, yenilmazlıq, qürur və zəfər mənbəyimizdir. Aqil Əsədov, Nərvin İbrahimova, Ucar